bu dəfəki səfərimiz Masallıyadır. Gəlmişik, Masallı rayonundayım. Evdəkilərə salam, əkiz bacıların baba yurdundadır. Mübarəkdir yeni ayaqqabılarınızı, yeni almışsınız deyəsən. Talib! Həmşə onların nazını mən çəkmişəm. Nənəli nəvəli. Yaşa, Azərbaycan, yaşa. Sən nənən sizdən də məşhurdur deyim ki. Deyib gülməli. Gəldik, gördük bir dənə yekə plakat, bunun şəkli biz də. Böyük bir müddət mən sevgi yaşamışam. Əyləncəli məqamlar. Tir yağlı kabab isti fətir. Daram daram daram. Ay nənəm, nənəm, nənəm. Ay mənim göyçəy nənəm. Həftənin bazar günü saat 20-də Xəzər TV-də. İzləməyi unutmayın.